Salam, bir daha dostlar. Belə bir açım eləmişəm. Uşaq artıq kartlar paylaşmışam. Düz birinci variantı açdım, gördüm. Və səs bir başqa cür sözdən istifadə elədim. Dədim, "Yaxşı çıxmır bu söz, ifadə." Ona görə yeri şey elədim. Üç variantda ağlımdakı insan məni sevirmi? Ağlımdakı insan məni sevirmi? Baxaraq dostlar. Eə, birinci variantdan başlayıram. Buyur, üç variant da tutun rahat tutun. Pişikdə 1 də, 2də xod deyilir, 3də də, də, də qarğadır. 1-ci variantdan başlayıram. 1-ci variant belə bir şey deyə bilərəm. Belə bayaq da 1-ci varianta görə bağlanmış videonun təzəliyəsi oldu. Burda bu insan aktiv insandır, düzdür. Bu insana inanmayın. Bu insan bəli, sizə xeyr də xoros nə isə hədiyyə verə bilər, pul da verə bilər, görüşürsüz pul verir, nə bilm, nəsib şeylər edə bilər. Amma pulda ağzı da zaten, elə çox pulu da görmürəm mən bunu, çox pullu adam kimdə görmürəm. E, bəlkə də sizdən istifadə eləyə bilər vaq. Belə bir variantdır. Bəzilərinizdən, bəzilərinizdən, bəzi hamıda yox. Bəziləriniz ehtiyatlı olun ki, bu sizdən istifadə eləməsin. Çünki bunun pul problemləri var. Belə sağlamlıqda da var problem, pul problem də var bunun və bəzilərinizdə də belədir ki, elə görüşürəm, biraz hörmət eləyirəm, nəminəsə də pul verir, hədiyyə verə bilər belə. Mən bu adamın sizə belə hisslərini görmürəm. Ba belə deyim. Sevmə mən yox deyə bilərəm burada kartlara görə. Sevgiyə heç də çıxmır dostlar, incimin. Baxın, mən sizə bir şey deyim dostlar da, psixologiyadan deyim biraz. İnsan depressiyaya düşən momenddə bax ə, hər birimiz depressiyaya da düşmüşük. Nəsə nələrsa həmin həyatında yaşayııbdı. Ən dəhşətli səhv nədir? O depressiyaya düşən momenddə həyatınıza kimsə soxmayın. Həyatınıza kimsə almayın deyim belə də daha mədəni surətdə. Niyə? Çünki həmin momenddə insanın sevgi ehtiyacı olur. Qarı elə bir adam tək qalır da. Kimsə gəlib bişirin söz deyəndə, nəsə biraz nazını çəkəndə İnsan adama bağlana və sevə bilər və səhv adam ola bilər o, çünki hər bir insan təzə tanış olanda maska taxır. 99%dir bu. Özünün ən gözəl tərəfindən göstərir insana və bir az vaxtdan görürsən ki, bu elə o birisindən də betər imiş. Ona görə də depressiyaya düşəndə tam sağalmamış, depressiyadan çıxmamış, güclü olun. Kimsə həyatınıza almayın, dostlar, yaxşımı? İkinci variant Bu insan, dostlar, çox ağıllı insandır. İkinci variantda da sizin tutduğunuz insan çox hüsü, çox hüsü, yəni tutduğunuz, sevdiyiniz insan deyək ki, bu insan düşündüyünüz insan çox ağıllıdır. Hər sahədən başı çıxır. Bunu kimsə aldada da bilməz, çox bacarıqlı adamdır. Hər şey əla bir insandır bu. Bu sizi sevir. Bax, istəsə bəzilərinizdə görə biləcəyiniz adam da var, bəzilərinizdə sabodnusu var. O sizi sevir, sizinlə əlaqəli gözəl düşüncələri var. Bəzilərinizə evlənməkdir, bəzilərinizə sev. Yəni bu da bu insana inanın. Bu insan ikinci variantı tutalım. Sizin həyatınızdakı insan sıradan bir adam deyil. Bu insanın qədrini bilin. Bax, bir çoxunuza düz düşəcək bu, çünki burada hamısı böyük arkan çıxıbdı, özüdə güclü arkanlar çıxıbdı. Templi Oblionay da çıxıbdı, sevgi. Bu sizi çox istəyir və seçim arasında qalsa sizi seçəcəsidir. Sizi seçəcəsidir, inanın, özünüzə görəcəksiniz. Əla, ikinci və sizi sevir, sizdən ayrılmaz, sizi seçər və sizinlə əlaqəli gözəl də gələcək üçün düşüncəsi var. 3-cü variant. Bu insan sizi sevirmi? Bu nisandan siz kösüb aralanmısınız. Siz Çox böyük ehtimal ki, siz getmisiniz. Bir çoxunuzda siz küsmüsünüz. Siz aramızda. Siz bunu sevmişdiniz, deyə bilərəm. Sizin hissləriniz bu da azdır. Bu adamə sizin hissləriniz azdır. Ee, sevir, sizə qarşı hissləri var. Hissləri var, amma sizin azdır buna qarşı hissləriniz. Belə bir şey deyim. Yaxşı adamdır, pis adam deyil. Pis görmürəm. Pis adam deyə bilmərəm. Roski adamdır. Bəli, belə bir شي şey adam dey də, yəni hisslər az verən adamdır, hissini az göstərən adamdır. Ee, özdə ayrılıq olacaq bu insanın həyatında hansısa bir formada ayrılıq yaşamalıdır. Hmm, sonra bir çoxunuzla belə paqona aid adamdır və ya elində ola bilər və bu sahə həkim də ola bilər. Bu sahələrdə olan adamdır. Bir çoxunuzda, bir çoxunuzda, bir çoxunuzdakı çoxunuzda roski adamdır, belə verə bilər, belə belə şey adam dey də doğuşan kim deyək ki. Bir az roski adamdır mujikdə, qaroçi. Və nə desə o da, çəkdə desə o da, düzdə desə o da. Sizim baranızə yaxşı düşünür, hisləri də burada var deyə bilərəm bir dəqiqə. Var, var, sizi qısqanan adamdır. Sizi düşünən adamdır, hislərini göstərməyən adamdır. Amma prost mən burada görürəm ki, siz bu adamdan uzaqlaşa bilərsiz özünüz. Nə küsmüsüz hal-hazırda? Siz önlədəki siz özünüz sonra gedə bilərsiz bundan. Bəli, bəli. Sonra ayrılacaqsınız bu adamdan. Yox, birləşsəz də indi, sonradan ayrılıq çıxır. Belə dostlar, bu qədər. Yenə açımlar edəcəm. Maraqlıdırsa nömrəm var videoların altında. Bəzilərinə əlaqə saxlaya bilərsiz şəxsi baxım üçün. Buyurun. Sağ olun dostlar.